Müğənni Bahar Lətifqızı hər şey daxil verilişindəki açıqlamaları ilə diqqəti cəlb edir. Unikoloq xəbər verir ki, proqramda artıq çəki müzakirə edilib. Aparıcı prodüser Tarix Əliyev sənətçinin ünvanına Bahar deyir ki, Jennifer Lopez-ə oxşamaq istəyirəm sözlərini söyləyib. Belə ki, Bahar aparıcının ifadələrinə etirazını bildirib. Allah məni necə yaradıb, onu istəyirəm. Halımdan məmnunam. Bundan artıq gözəllik, əlim, ayağım düz, gözüm, qaşım yerində. Danışıram, eşidirəm. Jennifer mənə oxşasın, deyə bildirib. Müğənni Fəday Əlaçın görünüşündə dəyişiklik edib. Unikoloq xəbər verir ki, o düz saslarını cür və dalğalı saslarla əvəzləyib. Sənətçinin dəyişimini Riz Pərviz Mirzəyev həyata keçirib. Fəday Əlaçı yeni görüntüsünü sosial media hesabında paylaşıb. Ötən gün əməkdar artist Aybəniz Haşimovun qızı Aynişan Quliyevanın qız toyu olub. Unikoloq xəbər verir ki, şəhər restoranlarının birində baş tutan məclisdə şov-biznes nümayəndələri iştirak ediblər. Müğənnilər gecədə səbəbkarlar üçün mahnılar səsləndiriblər. Qeyd edək ki, Aynişan Kənal adlı fitness məkçisi ilə ailə qurub. Türkiyədə Azərbaycan əsilli aktrisa Nəsrin Cavadzadə, Yiğit Giratçı, Elif Doğan kimi məşhurların rol aldığı Aşk Təsadüfləri Sevər 2 filminin premyerasına qatılıb. Unikoloqun məlumatına görə Azərbaycanlı aktrisanın filmin premyerasına geyindiyi dərin dekolteli geyimi diqqət çəkib. Belə ki, Nəsrin Cavadzadənin açıq saçıq dekolteli geyimi bütün diqqəti cəlb etməyi bacarıb. Əməkdar artist Nərgiz Cəlilova yenidən TV məkana qayıdacaq. O, bu barədə Unikoloqa açıqlamasında söyləyib. TV məkana gələn mövsümdən qayıdacam. Yəqin ki, veriliş ASTV-də olacaq. Qeyd edək ki, sənətçi sonuncu dəfə Mədəniyyət Televiziyasında aparıcılıq edirdi. Elmira Rəhmova xəstəxanaya yerləşdirildi. Azərbaycan xalq artisti Elmira Rəhmova xəstəxanaya yerləşdirilib. Unikoloq xəbər verir ki, bu barədə Hacı Nuran sosial şəbəkə hesabından məlumatı yayıb. Bakıda keçirilən toyda maraqlı anlar yaşanıb. Unikoloq xəbər verir ki, rəqqasə Acun stolun üstünə çıxaraq rəqs edib. Bu zaman məclisdə iştirak edənlər rəqqasənin açıq sinəsinə pul qoyub. Rəqqasə pulu götürərək özünü yeləməyə başlayıb. Bu zaman rəqqasənin sinəsi tam olaraq çöldə qalıb. O rəqs zamanı çətin vəziyyətdə qaldığını əli ilə sinəsini tutmalı olub. Azərbaycanlı ekstrasens Bayram Nurluya Türk iş adamından təklif gəlib. Unikoloq Türkiyə mətbuatına istinadla xəbər verir ki, Bayram Nurluya Türk iş adamı maraqlı təklif edib. Belə ki, Bayrama hələ ki adı gizli saxlanan bir markanın siması olmağı təklif ediblər. Bunun qarşılığında o 100 min lirə, yəni 30 min məvacib alacaq.